Bəli, dəyərli dostlar, dəyərli Facebook izləyiciləri, Mövlud müəllimin 70-ci illərdən bir neçə kitabları dərc olmuşdu. Mən indi şairimizin öz dilindən bir neçə şeylərini istərdim ki, sizlərin nəzərinizə çatdırım. Qoy şair öz dili ilə, öz şeylərindən desin. Buyurun Mövlud müəllim. Şeir yazmaq sizə asan gəlməsin. Yadınıza haya basan gəlməsin. Şeir məna, şeir məzmun kəsb edir. Hər yerindən durub yazan gəlməsin. Gündüzlər narahat, gecələr oyaq, çağlayan, kükrəyən çaylara bənzər. Ancaq yaratdığı hər kiçik dastan, ürəklər oxşayar, duyğular bəzər. Ən çətin ayaqda, ağır sınaqda, şairdir qatlaşan dərdə möhnətə. Qaya heyrətlənər, dağlar mat qalar, ondakı dözümə, gücə, qüvvətə. Kim deyər sözünü arxada durub, dalda da gizlənib biz deməyəndə. Yalanı yalandır, doğrusu doğru, haqlısı haqlıdır düz deməyəndə. Sağalmaz ürəkdə ağrı yaralar, səma tutunlaşar, meydan daralar. Qorxu qanad açar, hürkü əl çalar, əyrinin başını üz deməyəndə. Ördəyə üz desən, kəkliyə səkdi, tovuza, turaca, gözəl göyçəkdi. Dağın ətəyində daşa çiçəkdi, qartala zirvədə süz deməyəndə. Axı həqiqətin açarı birdir, o bizə nə müşkül, nə də ki sirdir. Deyirlər acizdir, yazıq əsirdir, kəskin qılınc kimi söz deməyəndə. Xoşuna gəlmədi nadanın adı, dilində yox idi sözünün dadı. Yaxşı sorağında el dolandı, çıxdı qabağına, yaman neyləsin. Düzün həqiqətin olub sirdaşı, əzmi ilə əritdi qayanı, daşı. Vaxtsız ötüb keçdi cavanlıq yaşı, qocalan insana loğman neyləsin. Qoşulaq quşların uçan dəsinə, çiçəklər sığınsın ər nəfəsinə. Qərq olan gəminin fəryad səsinə, tufan günahkardır, ümman neyləsin. Bu Mövlud Teymurun dərdi ağırdır, quzeyi sazaqdır, güneyi qardır. Həmişə dərdinə əlac axtardı, olmadı dərdinə dərman neyləsin. Ay Allah, dünyanın ağı çıxıbdır, ayranı üst tutub yağı çıxıbdır. İnsan öz özünə yağı çıxıbdır, kimə söyləyəsən, kimə dərdini. Hələ də düm ağa qara deyən var, hələ də bütövə para deyən var, hələ də yamanı pisi öyən var. Kimə söyləyəsən, kimə dərdini. Yalan ayaq tutub asan yeriyir, əyri dil ötür, doğru kiriyir. Bu dərdi çəkməkdən ürək çürüyür. Kimə söyləyəsən, kimə dərdini. Əlinin halını Vəli soruşmur, Vəlinin halını Əli soruşmur. Ürəyi daş olub, dili soruşmur. Kimə söyləyəsən, kimə dərdini. Əlinin papağı Vəliyə düşür, Vəlinin papağı Əliyə düşür. Ağıllının işi dəliyə düşür. Kimə söyləyəsən, kimə dərdini. Mövludam, dərdimdən dərdlər doğulur, dərdlər də dərd üstə yığılır, dolur. Deməsəm ağzımda sözüm boğulur. Kimə söyləyəsən, kimə dərdini. Əhsən şair, əhsən. Vallah bu dünyanın ipi qırılıb, kəndiri üzülüb, sapı qırılıb. Məni fikir alır, məni dərd alır. Dünyanın axırı necə olacaq? Çoxunun bilinmir məzhəbi dini, it də tanımayır öz yiyəsini. Azğınlar, harınlar qısıb səsini. Dünyanın axırı necə olacaq? Hər yanda çoxalıb, çapıb talayan, həm adam aldadan, həm adam soyan. Görmədim dünyada var yığıb doyan.
dünyanın axırı necə olacaq? İftira şayiə tutub dünyanı, dağılıb, uçulub şövkəti şanı, əyrilə, bölüylə satıb dünyanın axırı necə olacaq? Mövludam demişəm, deyirəm yenə, gör necə qalmışıq yaman pis günə, görən düşəcəkmi dünya yönünə, dünyanın axırı necə olacaq? Əhsən Dəyişir şair. zamanın nəbzi saatda, nələr görməmişəm bu kainatda, boydan ucalsa da qəm yükü altda, alçalan insana yazığım gəlir. Kimi gülə-gülə rahat bir anda, ad alır dolayı yolla cahanda, döyülə-döyülə həyat yolunda, ucalan insana yazığım gəlir. Saç saqqal ağarıb, diş töküləndə, əl-ayaq əsəndə, bel büküləndə, gözlərə qaranlıq, tor çəkiləndə, qocalan insana yazığım gəlir. Sağ ol şair, çox sağ olun, var Məni olun. yaman işə salma, nə bişə düşə salma, gözə eynək, şüşə salma, eynəsiz də görürəm. Dağ zirvəli, bağ güllü, çöl zəmili, sümbüllü, çəmən, şeyda bülbüllü, söz şəksiz də görürəm. Gözümdən tük yayınmaz, quru çürük yayınmaz, ocaq, körük yayınmaz. Mən dərksiz də görürəm. Nadan elə nadandır, vartan elə vartandır, yatan elə yatandır, döşəksiz də görürəm. Mövlud etmə ah aman, oxuyacaq tar kaman, dinləyəcək bu dövran, tütəksiz də görürəm. Sağ ol şair, sağ ol. Çox sağ ol, var olun. Allah can sağlığı versin sizə. Mövlud müəllimin doğrudan da değerli dostlar çox gözəl şeirləri var. İnşallah ki yeni efirlərimizdə biz Mövlud müəllimi dinləyəcəyik. Yeni şeirlərini sizlərə səsləndirəcəyik. Çox sağ olun. Sağ olun, var olun.